Tovuz rayon məhkəməsində 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə təqsirləndirilən İlkin Süleymanovun barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı istintaq orqanının verdiyi təqdimata baxılıb. Report xəbər verir ki, istintaq orqanının verdiyi təqdimat təmin edilib. Belə ki, məhkəmə İlkin Süleymanovun barəsində 2 ay müddətində həbs qəti imkan tədbiri seçib. İlkin Süleymanov az yaşlıya qarşı törətdiyi cinayəti məhkəmədə bir daha etiraf edib. Qeyd edək ki, Tovuz rayonunun Dondar Quşçu kənd sakini Nərmin Quliyeva ötən il noyabrın 21-də itkin düşüb. Onun meyti yanvarın 6-sında yandırılmış halda tapılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 120.2.9-cu təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı qəsdən öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Yanvarın 10-da isə hadisəni törətməkdə şübhəli bilinən Dondar Quşçu kənd sakini işləməyən 1973-cü il təvəllüdlü İlkin Süleymanov saxlanılaraq istintaqa cəlb edilib. O, müdafiəçinin iştirakı ilə dindirilərkən törətdiyi əməli tam etiraf edib. Azərbaycan Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyi limitin sıfırlaması üçün əhali abonent qrupunun istifadə etdiyi mexaniki sayğacların göstəricilərinin oxunmasına ölkə ərazisində 2020-ci ilin ilk rəsmi iş günündən, yanvarın 7-sindən start verib. Azərqazdan Baku WS-ə verilən məlumata görə, İstehsalat Birliyinin baş direktorunun göstərişi ilə bütün əlaqədar strukturlar, eləcə də regional qaz istismar idarələri gücləndirilmiş iş rejimdə çalışır. Birliyin əməkdaşlarının fiziki olaraq qeydə aldığı sayğac göstəriciləri toplanılaraq gün ərzində mərkəzi aparatın abonent bazasına yerləşdirilir. Bu prosesə dair bəzi statistik məlumatlar artıq hazırdır. Belə ki, yanvarın 8-nə 35%, yanvarın 9-una isə 72% sayğac göstəriciləri ümumi bazaya yerləşdirilib. Bugün saat 11:00-dək 970 mindən çox sayğac üzrə məlumatları toplamaq mümkün olub. Bugün saat 14:00-dək bütün mexaniki sayğacların göstəricilərinin oxunuşu yekunlaşdırılacaq. Həmin vaxtdan etibarən bu tip sayğaclardan istifadə edən əhali abonent qrupu 2020-ci il üçün nəzərdə tutulan imtiyazlı 2200 kubmetr, başqa sözlə 220 manat qaz həcminin hər kubmetrində günə 10 qəpik tarifi ilə ödəniş etmə imkanı əldə edəcəklər. Bildirilib ki, bu prosesdə hər hansı vaxt itkisi yoxdur. Hər bir abonent 2200 kubmetrlik güzəşli qaz həcmindən 1 il müddətinə istifadə edəcək. Mexaniki sayğac istifadəçilərinin bu limitdən istifadə müddəti 2021-ci ilin yanvar ayının 10-una dək qüvvədə olacaq. Smart kart tipli sayğaclarda isə 2019-cu il 31 dekabr gecə saat 00:00-dan etibarən limit sıfırlandığından bu sayğaclardan istifadə edən əhali qrup abonentləri artıq 2020-ci ilin yanvar ayının 1-dən sözü gedən güzəşli qaz həcmindən istifadə etməyə başlayıblar. Daxili İşlər Nazirliyi media nümayəndələrinə xəbərdarlıq edib. Bu barədə Qafqaz İnfoya Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə məlumat verilib. Belə ki, qurumun mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov media nümayəndələrinə müraciət edərək onları fəaliyyətlərini qanuna müvafiq qurmağa, dəqiqləşdirilməmiş, yoxlanılmamış şayə xarakterli məlumatlardan istifadə etməməyə çağırıb. O bildirib ki, Tovuz rayonunda törədilən qətlin üstünün açılmasına, cinayəti törətməkdə şübhəli bilinən şəxsin müəyyən edilərək tutulmasına, bununla əlaqədar Baş Prokurorluq və Daxili İşlər Nazirliyi tərəfindən rəsmi məlumatın yayılmasına baxmayaraq, yenə də bəzi xəbər saytları, ayrı-ayrı sosial şəbəkə istifadəçiləri, özlərini hüquq eksperti adlandıran şəxslər dövlətin mötəbər qurumlarının yaydığı rəsmi məlumatı bir kənara qoyaraq, istintaqın başa çatmasını gözləmədən qeyd olunan cinayətlə bağlı öz mülahizələrini, ehtimallarını, orada-burada eşitdikləri ara söhbətlərini heç bir dəqiqləşdirmə aparmadan tirajlayırlar. Belələri fərqinə varmırlar ki, onlar bu cür uydurma, əsassız məlumatlar yaymaqla ən birinci elə qətlə yetirilən şəxsin ailəsinə, əzizlərinə əlavə mənəvi və psixoloji zərbə vurmuş olurlar. Onlar hansı yolla olursa olsun, oxucu və izləyici auditoriyası çox az olan saytlarına, sosial şəbəkədəki səhifələrinə aldatma yolu ilə oxucu və izləyici cəlb etməkdir ki, bu da həm kütləvi informasiyalar haqqında qanuna, həm də jurnalist etikasına tamamilə ziddir. Ona görə də Daxili İşlər Nazirliyinin rəsmisi olaraq süni reyting qazanmaq üçün öz təxəyyüllərinin məhsulu olan uydurma məlumatları, şayələri ictimailəşdirənlərə həm tövsiyə, həm də xəbərdarlıq edirəm ki, ölkəmizdə bərqərar olmuş kütləvi informasiya azadlığından və jurnalist hüquqlarından sui-istifadə etməsinlər. İnsanlara mənəvi ziyan vuran, onlarda dövlət hüquq mühafizə siyasətinə etimadsızlıq yaratmağa yönəlik qanunsuz əməllərdən çəkinsinlər.
eyni zamanda daxili işlər orqanlarının işgüzar imicinə, nüfuzuna, onun cinayətkarlığa qarşı həyata keçirdiyi əməliyyat istintaq fəaliyyətinə xələl gətirən, mane olan dəqiqləşdirilməmiş, yoxlanılmamış şayələrdən, əsassız və uydurma xəbərlərdən istifadə etməsinlər. Əks tədqiqdə belə yazıların xəbərlərin müəlliflərinə və onları yayan kütləvi informasiya vasitələrinə qarşı hüquq müstəvisində qanunvericiliyin tələblərinə uyğun bütün lazımi tədbirlər görüləcək. Nazirlər Kabinetinin 2020-ci il 7 yanvar tarixli 1 nömrəli qərarı əlilliyi olan şəxslərin internet informasiya xidmətlərindən səmərəli şəkildə faydalanması üçün uyğun imkanların yaradılması məqsədləşir. Oxu.az xəbər verir ki, bu barədə Nazirlər Kabineti açıqlama yayıb. Bildirilib ki, qərar əlilliyi olan şəxslərin internet informasiya xidmətlərindən istifadəsi üçün imkanların yaradılması məqsədi ilə dövlət orqanları qarşısında tələbləri müəyyən edir. Dəyişikliklərə əsasən, əlilliyi olan şəxslərin internet informasiya ehtiyatlarından rahat istifadəsi üçün dövlət orqanları qarşısında qoyulan tələblər aşağıdakılardır. Mətn olmayan məzmun üçün mətn alternativlərindən istifadə olunmalı, audio və video məzmunlar üçün transkript, alt yazılar yerləşdirilməlidir. Həmçinin şrift seçimi imkanları, rənglərin idarə olunması, simvollar arası məsafə təmin edilməlidir. Mətni oxumaq və istifadə etmək üçün kifayət qədər vaxtın ayrılması və mətnin aydın, ardıcıl olması təmin edilməlidir. Mətnlərin oxunaqlı olmasına diqqət edilməli, başa düşülən dildən və böyük şriftlərdən istifadə olunmalıdır. Bu, qərar əlilliyi olan şəxslərin internet informasiya ehtiyatlarından faydalanma imkanlarını genişləndirərək, onların həmin resurslardan sərbəst, maneəsiz istifadə etmələrinə şərait yaradacaqdır. Sözgedən qərarda əlilliyi olan şəxslərin dövlət orqanlarının internet informasiya ehtiyatlarından istifadə imkanlarının genişləndirilməsi məqsədi ilə həmin şəxslər üçün informasiyanın əlçatanlığı, itibarlığı, idarə edilə bilən və anlaşılan olması təmin ediləcəkdir. Bu il yanvarın 1-dən uşaqların zərərli informasiyadan qorunması haqqında qanun qüvvəyə minib. Qafqaz İnfo xəbər verir ki, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin şöbə müdürü Elgün Səfərov aynaya uşaq hüquqlarının qorunmasına söykənən qanun tənzimləməsindən danışıb. Onun sözlərinə görə həmin qanun mexanizmləri hazırlanıb. Qanunda normalar qeyd olunsa da tənzimlənmə yox idi. Nazirlər Kabinetinin qərarı və təsdiqini gözləyirik. Bir neçə qurumla yanaşı biz də öz sənədlərimizi təqdim etmişik. Fevral ayından biz öz təlimlərimizə start veririk. Rəsmi təlimatları əldə etdikdən sonra konkret işlərə başlayacaq. Bəli, telekanallardakı verilişlərə qanundan çıxış edərkən tələblər qoya bilərik. Hətta onların bir dəfəlik yığışdırılması məsələsi də gündəmə gəlməlidir. Komitə rəsmisi əlavə edib ki, dəfələrlə rəsmi qurumun təkidi ilə daha çox tamaşaçının zərərini işləyən verilişlərin bağlanmasına nail olunub. Təəssüf ki, həmin verilişlər yeni adla başqa kanalda yayımlanmaqla davam edir. Bəzi məsələlər var ki, bizim səlahiyyətlərimiz daxilində deyil. Ona görə qeyd olunan qanunla bağlı təlimatlar təsdiqini tapdıqdan sonra bariyer ortadan qalxacaq və biz daha ciddi şəkildə tələblər qoya biləcəyik. Elgün Səfərov Tovuzda baş verən Nərmin Quliyeva cinayətinə də toxunub. Elə etmiş uşağın meydinin dəhşətli formada ortaya çıxmasında məlum televerilişin rolu var. Bu veriliş əməliyyat axtarış prosesinə mane olub. Məhz o verilişdən sonra meydin tapılması hər kəsdə təəssüf doğurdu. Hətta burada inzibati qaydada məsuliyyət də yarana bilər. Vurğulayım ki, tezliklə uşaq hüquqlarını pozan, zorakılıqla bağlı olan televerilişlərin hər hansı informasiya xarakterli məhsullarla bağlı prosesə başlanacaq. Səbəbkarların məsuliyyətə cəlb olunması üçün ciddi tədbirlər görəcəyik. Komitə Nərminin itməsi ilə bağlı xəbərin ardından dərhal fəaliyyətlə başlayıb. Nərmin noyabrın 20-də yoxa çıxdı. Səhəri Tovuz rayonunda monitorinq komissiyamız işləməyə başladı. Amma biz araşdırma bitməmiş öz işimizi görə bilmirik. Qeyd etməliyəm ki, həmin ailədə hazırda başqa uşaq da var. O uşağın təhlükəsizliyi və psixoloji vəziyyəti üçün bir müddət ailədən alınması məsələsi də gündəmdədir. Təəssüf ki, baş verən cinayət çoxunda suallar doğulur. Ortada məsuliyyətsizlik, səhlənkarlıq var, deyə komitə rəsmisi vurğulayıb. Xatırladaq ki, Xəzər televiziyasında efirə gedən Səni Axtaran verilişində Nərmin Quliyeva ilə bağlı bir sıra süzeytlər yayınlanıb. Həmin verilişlərdən birində itkin qızın anası heç olmasa övladımın ölüsünü verin müraciətini edib. Daha sonra 10 yaşlı qızın yandırılmış meyiti aşkarlanıb.